Evet, burada nə veribdir? 8 B ilə A fərqini hesablayın. 8 blastomerli ruşeym, bir də 64 blastomerli ruşeym cədvəlimizi veribdir. Bu prosesdə uzunluğuna bölünənlərin sayı A-dır. Bir də uzunluğuna bölünməyə məruz qalan blastomerlərin sayı B-dir. Biz nəyi tapmalıyıq birinci? 8 blastomerli ruşeymlə 64 blastomerli ruşeymə keçid alırıq. Biz birinci bilməliyik ki, hansı bölünmələr gedir? Baxın, birinci uzunluğuna bölünmə gedir. Qısaca U hərfi yazıram. Uzunluğuna bölünmə gedir. U hərfi yazıram. 2 bölünmə uzunluğuna gedirdi. Sonra eninə bölünmə gedirdi. Növbələşirdi. Uzunluğuna bölünmə gedirdi. Növbələşirdi. Və bu, baxaq 64 blastomerli ruşeymdə dayanaq. Əvvəlcə bir dənə zigot bölünürdü. Sonra bölünürdü 2 dənə. Həmişə sayı mitoz bölünmə olduğu üçün 2 dəfə arta gedəcəkdi. Sonra 4 blastomerli ruşeym. Sonra 8. Sonra 16. Sonra yaranırdı 32, sonra da yaranacaqdı 64. Və burada da bilirik ki, birinci 2 bölünmə uzunluğuna gedir, sonra eninə uzunluğuna növbələşir. Uzunluğuna bölməni qısaca yazsaq, bax, belə bir xətlə də göstəririk. Uzunluğuna bölünürük yeri, sonra eninə xətt çəkirik. Görürsünüz, uzunluğuna, eninə bu qaydada göstərə bilərdik. Yəni, hüceyrənin bölünməsi uzunluğuna istiqamətdə gedir. Tutalım ki, bax, bir dənə belə hüceyrə çəkirik. Bu deyək ki, uzunluğuna bölündü, belə göstəririk. Eninə bölünürsə belə göstərəcək. Yəni, hüceyrələrin bölünməsi bu qaydada təsvir olunur. Bizdən nəyi soruşurdu? Deyir ki, bu prosesdə uzunluğuna bölünmələrin sayı. Siz bilirsiniz ki, bu bölünmə zigot bölünürdü birinci hüceyrədə. Qalan hüceyrələrimizin hər biri, baxın, burada blastomerlər olacaqdır. Blastomerlər zigot bölünmədən sonra əmələ gətirirdi. Və bu prosesdə uzunluğuna bölünmələrin sayını soruşursa, neçə uzunluğuna bölünmə gedibdir? Təbii ki, uzunluğuna bölünmələri sayı nə qədərdir? Bilirik ki, burada uzunluğuna bölünmələrin sayı 1, 2, 8, 32 hüceyrəmiz uzunluğuna bölünməklə çoxalacaqdır. Yəni, A-nın sayını soruşur bizdən. A-nın sayı, uzunluğuna bölünmələrin sayı nə qədərdir? 1, 2, 3, 4 kimi göstərəcək biz burada. Uzunluğuna bölünməyə məruz qalan blastomerlərin sayını deyirdi bizə. Uzunluğuna məruz qalan blastomer deyirsə, zigotu çıxırıq buradan və buradan götürürük 2-ni, sonra götürürük 8-i, sonra da 32-ni götürürdük. Deməli, 32, üstə gələk 8, üstə gələk 2. Blastomerlər bu qədər olacaqdır. 42 ədəd olacaqdır. Deməli, 42 ədəd və bu yüzden B-ni tapdıq, 42'dir. B 42'dir. Buraya yazaq 42, burada yazaq 4. A-nı tapmışdıq çünki. 42'dən 4'ü çıxmamızı istəyir. 42 çıxaq 4 bərabərdir 38 olacaqdır. Qısaca yazsaq 42 çıxaq 4 bərabərdir 38 alınacaq. Düzgün cavab 38.